Bugün biz Respublika gününü qeyd edirik. Sizi ve bütün Azerbaycan halkını Respublika günü münasibetiyle təbrik edirəm. Ve bu bayram gününde bu 3 məcburi köçkünler için salınmış yaşayış kompleksinin açılışını qeyd edirik. Burada bütün şərait yaradılıb. İndi mən şəraitlə tanış oldum. En yüksek səviyyədə işler görülüb. Ve Qobu Park 3 layihəsi bu qəsəbədə salınmış 3-cü böyük qəsəbədir. Ve Qobu Park 3 qəsəbəsində 1336 məcburi köçkün ailəsi yerləşəcək. 960 şagirdlik məktəb, böyle de çok güzel məktəbdir, fəaliyyət göstərəcək. Ve böyük uşaq bağçası artık tikilib istifadəyə hazırdır. Ve bütünlükdə bu bölgədə Qobu qəsəbəsində 3 layihədə toplam 3700'e yaxın məcburi köçkün ailəsi yerləşdiriləcəkdir. Qobu 1 ve Qobu 2 layihəsi artık 2018 ve 19-cu illərdə istifadə verilib. Bildirməliyəm ki, bu şəhərciklərin tikintisinin təşəbbüskarı Mehriban xanım olub. Ve 2017-ci ildə onun iştirakı ilə burada təməl daşı qoyulub. O var bu boş əraziydi. Heç nə yox idi. Ve demək olar ki, 3 il ərzində ardıcıllıqla burada gözəl bir şəhər yaradılıb. Çünki bu 3 şəhərcikdə toplam 20 minə yaxın insan yaşayacaq. Ve bu bir de onu gösterir ki, istenilen teşebbüs, istenilen güzel ideya hayatta öz əksini tapar. Eğer irade varsa, eğer siyaset düzgün aparılırsa ve eğer insanların üreğinde en ülvi hisler reallıkta öz əksini taparsa. Ve beləliklə boş bir ərazidə böyük infrastruktur layihələri icra edildi. Çünki bütün bu binaların kommunikasiyaları, təchizatı ən yüksək səviyyədə təşkil edildi. Su, qaz, elektrik enerjisi, daxili yollar, ondan sonra nəqliyyat məsələləri öz həllini tapdı. Burada eyni zamanda tibb məntəqəsi, ticarət yerləri, iş yerləri yaradılıb. Ve bu da nəzərə alınıb ki, çünki burada yaşayacak vətəndaşlar artık burada da işle təmin ediləcək, xüsusilə qadınlar üçün burada xalçaçılıq, emalatxanası fəaliyyət göstərəcək və digər istehsal yönümlü kiçik müəssisələr artık fəaliyyətə hazır. Ve nəzərə alsaq ki, burada yaşayacak insanlar uzun illər çox ağır vəziyyətdə yaşayıblar və bugün gösterilen təqdimatda onların indiki yaşayış yeri gösterilir. Elbette ki bu aileler için bu büyük sevinç bəxş edəcək. Bu qəsəbənin xüsusiyyəti ondan ibarətdir ki bütün burada görülən işler özel sektor tarafından görülür. Bu da çok sevinci haldır. Şadam ki mənim bir neçə il bundan əvvəlki çağırışımdan sonra özel sektor artık bu önemli sosial layihələrə də qoşuldu. O vaxt mən özel sektoru dəvət etmişdim bu işlərə və şadam ki mənim çağırışım cavabsız qalmayıb və bütün tikinti işləri, bütün investisiyalar özel sektor tərəfindən təmin edilibdir. Və burada xüsusilə Paşa Holding şirkətinin fəaliyyətini mən qeyd etmək istəyirəm. Bu şirkət çox şahali fəaliyyətlə məşğuldur və bu şirkətin sosial yönümlü layihələri təqdirə layiqdir. Bütün dövrlərdə və onu da bildirməliyəm ki, heç bir reklam etmədən, heç bir necə deyərlər, özünü tərifləmədən bu işləri ardıcıl şəkildə görür. Ve bugün koronavirus şəraitində Paşa Holding şirkəti ve diğer özel şirketler ihtiyacı olan insanların yanındadır. Ve bu büyük tikinti layihəsi bir de onu gösterir ki
biznesin sosial məsuliyyəti artır və şadam ki, bu təşəbbüsə digər özəl şirkətlər qoşuldu və bu yaxınlıqda iki bina tikilir digər şirkətlər tərəfindən və ümid edirəm ki, bizim başqa şirkətlərimiz də bu işə qoşulacaqlar. Çünki Azərbaycanda bir çox böyük şirkətlər var, holdinglər var, onlar Azərbaycanda pul qazanırlar. Onlar ölkəmizdə hökm sürən sabitlikdən faydalanırlar, biznesə dəstəkdən faydalanırlar. Əlbəttə ki, onların sosial məsuliyyəti də lazımi səviyyədə olmalıdır. Ona görə bu yaşayış komplekslərinin tikintisi rəmzi xarakter daşıyır. Birinci növbədə dövlət öz iradəsini ortaya qoyur və bildiyiniz kimi məcburi köçkünlərin problemlərinin həlli mənim prezident kimi ən başlıca məsələlərdən biridir. Digər tərəfdən özəl sektor artıq sosial məsuliyyət göstərərək belə gözəl imkanlar yaradır. Və nəzərə alsaq ki, ümumiyyətcə Azərbaycanda 300 mindən çox məcburi köçkün bugünə qədər mənzillərlə, fərdi evlərlə təmin olunub və onlardan haradasa 20 mini bir şirkət tərəfindən görülmüş işlər nəticəsində evlərlə təmin edilir. Məcburi köçkünlərin problemləri ardıcıl şəkildə öz həllini tapır. Bildiyiniz kimi, hələ 2003-cü ildə prezident seçkiləri ərəfəsində mənim proqramımın tərkib hissəsi məhz bu məsələ idi. Və söz vermişdim ki, 5 il ərzində bir dənə də olsun çadır şəhərciyi Azərbaycanda qalmayacaq və nəinki 5 il, 4 il ərzində biz buna nail olduq. Çox böyük uğur idi, çünki ölkəmizin demək olar ki, bütün yerlərində çadır şəhərcikləri var idi. Köçkünlər çox yararsız vəziyyətdə yaşayırlar. Eyni zamanda vaqonlarda, vaqonların altında, çadırlarda uzun illər yaşayırdı. Və çadır şəhərciklərinin ləğv edilməsi hesab edirəm ki, bizim çox böyük uğurumuzdur və ondan sonra 100-dən çox qəsəbə şəhərcik salınıb. Və baxmayaraq ki, indi son bir neçə il ərzində dünyada iqtisadi və maliyyə böhranı hökm sürür və son 4-5 il ərzində neftin qiymətinin bir neçə dəfə kəskin düşməsinin şahidi olmuşuq. Buna baxmayaraq, məcburi köçkünlərlə bağlı olan heç bir layihədə heç bir yubanma yoxdur, heç bir proqramın ixtisarı nəzərdə tutulmur. Və keçən il məcburi köçkünlər üçün rekord sayda evlər, mənzillər tikildi, 5000-ə yaxın. Və bu il hədəf qoyulub ki, 7, bəlkə də 8 min məcburi köçkün evlərlə, mənzillərlə təmin edilsin və əgər biz buna nail olsaq, demək olar ki, bir il ərzində haradasa 40 minə yaxın insan yeni evlərə köçürüləcəkdir. Həm Bakı şəhərində, Sumqayıt şəhərində və digər şəhərlərdə bu işlər ardıcıllıqla aparılır. Gələn ilin investisiya proqramında da bu məqsədlər üçün biz vəsait ayıracaq. Eyni zamanda məcburi köçkünlərin sosial təminatı yaxşılaşır. Keçən il köçkünlərə verilən müavinətin həcmi 50% artmışdır. Hər bir məcburi köçkün dövlət tərəfindən aylıq müavinətlə təmin edilir uzun illər ərzində. Bütövlükdə deyə bilərəm ki, indi dünyada əlbəttə məcburi köçkünlər bir neçə ölkədə vardır və bu ölkələrin sayı artır, çünki müharibələr geniş vüsət alır, toqquşmalar, yeni köçkün şəhərcikləri salınır. Ancaq mənim fikrimcə və hesab edirəm ki, beynəlxalq təşkilatlar da bunu dəfələrlə təsdiqləyiblər, Azərbaycanda bu sahəyə göstərilən diqqət nümunəvi xarakter daşıyır. Çünki biz köçkünləri bax, belə gözəl evlərlə təmin edirik. Evlərin həm quruluşu, həm daxili dizaynı, təchizatı göz oxşuyur. Azərbaycan bu sahədə də qabaqçıl yerlərdədir və mən hesab edirəm ki, bu bizim
borcumuzdur. Bunu biz edirik ve edəcəyik. Ancaq onu da bilməliyik və bütün Azərbaycan xalqı bilməlidir ki, bu sizin üçün müvəqqəti yaşayış yeridir. Torpaqlarımız işğaldan azad olunandan sonra biz bugün hələ də işğal altında olan torpaqlarda buna oxşar gözəl binalar, şəhərciklər tikəcəyik. Ermənilər tərəfindən dağıdılmış şəhərlərimizi yenidən quracağıq. Ermənilər tərəfindən dağıdılmış və məhv edilmiş milli irsimiz sənədləşdirilib və biz öz tarixi keçmişimizi yaxşı bilirik və yaxşı bilirik ki, Dağlı Qarabağ əzəli Azərbaycan torpağıdır və işğal olunan torpaqlar azad olunandan sonra bütün binalar yenidən qurulacaq. O cümlədən dağılmış tarixi abidələrin mövcudluğunu əks etdirən əməli praktiki memarlıq tədbirlərinin görülməsi də nəzərdə tutulur. Mən tam əminəm ki, Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəcək. Bunu deməyə əsas verən bir çox amillər var. Həm bizim hərbi gücümüz və biz bunu göstərmişik. 2016 və 18-ci illərdə uğurlu hərbi əməliyyatlar nəticəsində minlərlə hektar torpaq işğalçılardan azad edildi. Cocuq Mərcanlı kəndinin timsalında biz indi görürük ki, digər işğaldan azad olunacaq torpaqlarda hansı işlər görüləcək və hansı sürətlə görüləcək. Cocuq Mərcanlını biz uğurlu hərbi qələbədən sonra cəmi bir il ərzində yenidən qurduq və indi orada həyat qaynayır və köçkünlər qayıdıblar öz doğma torpağına. Bəzən belə fikirlər səsləndirilir ki, indi bəzi köçkünlər işğaldan sonra qayıtmaya bilərlər. Amma mən tam əminəm ki, bütün köçkünlər öz doğma torpaqlarına qayıdacaqlar. Necə ki, Cəbrayıl köçkünləri. Onlar uzun illər başqa yerlərdə yaşayırdılar, o cümlədən Bakı şəhərində. Ancaq imkan olan kimi onlar hətta növbəyə durmuşlar ki, tezliklə öz doğma torpağına qayıtsınlar. Eyni zamanda işğaldan azad olunan Şıxar qəsəbəsi, indi orada da böyük şəhərcik salınır. O keçmiş Dağlı Qarabağ Muxtar vilayətinin ərazisində yerləşən Azərbaycanın tarixi məkanıdır. İşğaldan azad olunan ərazidə böyük şəhərcik salınıbdır. Və bütün digər bugün işğal altında olan torpaqlarda biz bütün bərpa işləri görəcəyik və Azərbaycan öz suverenliyini təmin edəcəkdir. Yenə də deyirəm, hərbi güc, beynəlxalq bizim mövqelərimiz, beynəlxalq təşkilatların münaqişə ilə bağlı sərgilədiyi mövqe, xüsusilə son illər ərzində demək olar ki, bütün beynəlxalq təşkilatlar ölkəmizin ərazi bütövlüyünü qətiyyətlə dəstəkləyir. Bütün dünyanın aparıcı ölkələr həmçinin və bu yaxınlarda Dağlı Qarabağda keçirilmiş qondarma prezident seçkiləri bunu bir daha göstərdi. O saxta prezidenti, dırnaqarası prezidenti heç kim tanımadı. Və dünyanın aparıcı ölkələri açıq formada bəyanat verdilər. ATƏT Minsk qrupunun həmsədrləri, Amerika, Fransa, Rusiya, ondan sonra Avropa İttifaqı bəyanat verdi. Qoşulmama hərəkatı, İslam əməkdaşlıq təşkilatı, Avropa parlamenti və digər təşkilatlar ki, bu seçkilər tanınmır. Dağlı Qarabağ Azərbaycan torpağıdır. Ona görə beynəlxalq hüquq, hərbi qüdrətimiz, eyni zamanda iqtisadi üstünlüyümüz əlbəttə ki, torpaqlarımızın azad olunmasında əsas rol oynayacaqdır. Danışıqlar öz yerində, ancaq indi dünyada siz də yaxşı görürsünüz ki, güc amili ön plana çıxır. Bəzi ölkələr, hətta böyük demokratik ənənələri olan ölkələr də bəzi hallarda beynəlxalq hüquqa məhəl qoymadan öz maraqlarını təmin edir.
Nəyin hesabına? Gücün hesabına. Ona görə ordu quruculuğu mənim prezident kimi fəaliyyətimdə həmişə ön plandaydı. Və bugün biz elə bir qüdrətli ordu yaradmışıq ki, istənilən vəzifəni icra edə bilərik. Və əlbəttə ki, bütün bu müsbət amillər, sadaladığım amillər, eyni zamanda demoqrafik vəziyyət bizim üstünlüyümüzü bundan sonra da təmin edəcək. Dağlı Qarabağ məsələsinin həlli tarixi məsələdir. Və biz bu məsələni elə həll etməliyik ki, bir dəfəlik və tam. Azərbaycanın ərazi bütünü tam bərpa olunmalıdır. Bugün müzakirə olunan və danışıqlar masasında olan məhz mərhələli həldir. Baxmayaraq ki, Ermənistanın rəhbərliyi bunu inkar etməyə çalışır öz rəsmi populist çıxışlarında. Ancaq mahiyyət etibarilə danışıqlar çərçivəsində həmən bu mərhələli həll məsələsini müzakirə edir. Burada da riyakarlıq edir. Öz xalqını aldadır. Vasitəçiləri aldatmaq istəyir. Mərhələli həldən başqa heç bir həll mümkün deyil. O da nə deməkdir? Birinci mərhələ, torpaqların bir hissəsi işğaldan azad olunur. Bundan başqa variant ola bilməz. Ancaq mənim dediyim söz odur ki, bu ancaq mərhələli yanaşma ola bilər. Bizim məqsədimiz, bizim əsas amalımız suverenliyimizi tam və bir dəfəlik təmin etməkdir. Və biz bunu edəcəyik. Heç kimdə şübhə olmasın. Sadəcə olaraq daha güclü olmalıyıq və məsələnin həlli üçün vaxtı və geosiyasi vəziyyəti düzgün qiymətləndirməliyik. Mənim fikrim budur və bilirəm ki, Azərbaycan xalqı mənim mövqeyimi dəstəkləyir və bunu mən dəfələrlə bildirmişəm və bir də demək istəyirəm ki, Dağlıq Qarabağ məsələsi ancaq ölkəmizin ərazi bütövü çərçivəsində öz həllini tapa bilər. Bir də demək istəyirəm ki, Dağlıq Qarabağ Azərbaycandır və nida işarəsi. Ancaq yenə də bu məsələlə məşğul olanda hər zaman mən keçmişə qayıdıram, tarixə qayıdıram və sual verirəm, nə üçün torpaqlarımız işğal altına düşdü? Necə oldu ki, biz bu torpaqları qoruya bilmədik? Necə oldu ki, ermənilər xarici dəstəyin hesabına bu torpaqları işğal etdilər? İnsanları doğma torpaqlardan didərgil saldılar. Və mən bu suallara cavabı bilirəm və Azərbaycan xalqı da bilir. Amma yenə də həmişə fikirləşirəm ki, əgər o vaxt Azərbaycanın başında Heydər Əliyev olsaydı, heç vaxt bir qarış torpaqda düşmən tərəfindən işğal oluna bilməzdir. Çünki onun dövründə Azərbaycan hakimiyyəti Sovet dövründə Dağlıq Qarabağda elə bir möhkəm iradəyə sahib idi ki, bir nəfər də səsini çıxardı bilmirdi. Bir nəfər erməni də səsini çıxara bilmirdi. Düzdür, danoslar yazırdılar. Moskvaya, politbüroya yazırdılar ki, güya bunları orada incidirlər, yaxud da ki, diskriminasiya onlar uğrayır. Hamısı yalan idi. Çünki iqtisadi göstəricilər var. Onlar göstərir ki, Dağlıq Qarabağda yaşayan insanlar heç də o biri Azərbaycan torpaqlarında, rayonlarda yaşayan insanlardan pis yaşamayıblar. Ancaq Heydər Əliyevin qətiyyəti, iradəsi, cəsarəti imkan vermirdi ki, bir dənə də olsun orada hadisə baş versin. Ondan əvvəl hadisələr baş verib, 60-cı illərdə hadisələr baş verib, ancaq Heydər Əliyev Azərbaycana rəhbərlik etməyə başlayandan sonra və Bakıdan Moskvaya gedənə qədər bir dənə də olsun orada heç bir hadisə olmadı. Mən şəxsən atamla birlikdə Dağlı Qarabağda olmuşam. Xankəndidə, Şuşada və mən o abhavanı görmüşəm. 80-ci illərin əvvəllərində, həm qış aylarında o məşhur fotolar var, videolar var, həm yaz aylarında və həm Xankəndidə, həm başqa yerlərdə burada heç bir problem yox idi. Mənim gözümün qabağında
ermeniler feragat durmuşlar Heydər Əliyev karşısında. Onu salamlayırlar. Azerbaycan dilinde orada poeziya günü geçirilmiştir. Ermeni Azerbaycan şairleri Azerbaycan dilinde şiirler deyirlər. Heydər Əliyevin qətiyyəti, iradəsi, onun cəsarəti, müdrikliyi imkan vermirdi ki, bir dənə də erməni baş qaldırsın. Şuşada olan zaman bu qədim Azərbaycan şəhərinin tarixini görərkən bir daha biz görürdük ki, nə qədər büyük bizim tarixi irsimiz var. Və yadımdadır orada Ulu Öndər göstərişlər vermişdir. Və ev muzeyləri haqqında, Üzeyir Hacıbəyevin ev muzeyi haqqında digər göstərişlər vermişdi ki, Azərbaycan mədəniyyəti orada daim yaşasın. Ermənilər və burada yerli satqınlar, Heydər Əliyev Moskvada işləyəndə danoslar yazırdı, anonimkalar yazırdı. Ermənilər aydın məsələdir ki, Heydər Əliyev faktoru qoymurdu ki, onlar baş qaldırsınlar. Buradakılar da sadəcə olaraq satqınlar, hainlər, Azərbaycan millətinin düşmənləri, danos yazırdılar. İndikilər də yazır. O vaxt Politbüro yazırdılar. Bunlar isə qərb ölkələrinə danos yazır bizdə. İndiki o milli satqınlar dediyim o cinayətkar ünsür dəstəsi o vaxtın danos yazanlardan fərqlənmir. Onlar da özünə başqa ölkədə himayədar axtarırlar. Bunlar da. Bunların da əsas məqsədi hakimiyyətdir. Nəyin baxasını olursa olsun. Və bax buna görə torpaqlar işğal altına düşdü. Və baxın, Heydər Əliyev Politbürodan, Sovet İttifaqı Nazirlər Kabinetindən yüksək vəzifələrdə gedəndən sonra 2 həftə keçməmiş nə baş verdi? Bir erməni millətçisi məqalə ilə çıxış etdi ki, Dağlı Qarabağ verilməlidir Ermənistan. Öyə də harda? Fransa qəzetində. Artıq diaspora, erməni diasporası bu işlərə qoşulmuşdur. Və Sovet İttifaqının başında dayanan adamlar da öz erməni pərəst mövqeyi ilə fərqlənmişlər. Biz bunu yaxşı bilirik. Və artıq hərəkət başladı. Azərbaycan hakimiyyəti nə etdi o vaxt? O 87-ci ilin noyabr idi. 2 həftə keçmişdi Cəmi Heydər Əliyev vəzifədən gedəndən sonra. Buradakılar nə edir? Heç nə. Vecinə də almadılar. Onlar elə bil ki, bu torpağın, necə deyirlər, evlatları deyil. Biganə qaldılar, reaksiya vermədilər, vəziyyəti nəzarət altında saxlaya bilmədilər və nəticə itibarilə təhribat törədildi. Çox da keçmədi. Baxın, bu tarixə, baxın, bu nöqtəyə nəzərdən. Cəmi 3-4 ay keçdi, Sumqayıt təhribatı törədildi. 88-ci ilin fevral ayında. Nə idi o təhribat? Erməni quldurları orada dəstə yaradıb, bir neçə ermənini öldürüb, bunu Azərbaycan xalqının ayağına yazdılar. Və bu da tarix faktlardır. Və istindaqı biz aparmamışıq. İstindaqı Moskvadan gələn istintaq qrupu aparırdı. Və orada bilindi ki, bu dəstənin başında dayanan ermənidir. Və onun təcavüz etdiyi şahidlər üzünə demişlər, o kadrlar var. Onun qətlə yetirdiyi insanların qohumları, yaxınları demişlər ki, bizi öldürən budur. Sonra nə olur baxın? Bu adam həbs olunur, ona hökm verilir və bir ildən sonra bəlkə də bundan da az, o göndərilir cəza çəkmək üçün Ermənistana. Ermənistanda neynirlər, onu buraxırlar. Yaxşı, bu adam erməniləri öldürüb. Bu da təsdiq olunub. İstintaq materialları var. Nə üçün siz onu buraxırsınız? Deməli, bu bəri başdan qurulmuş təhribat idi. Bu təhribatı ermənilər törədiblər, sonra yıxıblar Azərbaycan xalqının üstünə və bu da onlara fürsət verib ki, Dağlı Qarabağ məsələsini qaldırsınlar. Bax, budur tarix. Və Azərbaycan hakimiyyəti nə edib? Heç nə.
O Azərbaycanın başında duran adam bilmirdi ki, necə Moskvanın o çinovniklərinin dabanını yalasın. Budur. Milli rəzalət. Ondan sonra Sovet İttifaqı dağılandan sonra dərhal Xocalı soyqırımı törədi. Bir neçə ay keçmədi. Azərbaycan hakimiyyəti öz vətəndaşlarını qoruya bilmədi. Xalqımıza qarşı qanlı cinayət soyqırımı törədi. Ondan bir neçə ay sonra Şuşa işğal olundu. Laçın işğal olundu 92-ci ilin may ayı. Kimdir günahkar? Azərbaycan xalq cəbhəsi. Bir nömrəli günahkar odur. Əlbəttə, o vaxtki hakimiyyətin də günahı var. Çünki qoruya bilmədi öz şəhərlərimizi. Ancaq Azərbaycan xalq cəbhəsi hakimiyyətə gəlmək üçün xəyanət eləmişdir. Və Şuşanın güya müdafiəsini təşkil edən adamlar satqınlıq edib, xəyanət edib, qaçıb gizlənmişdir. Şuşa alınmaz qaladır. Onu almaq mümkün deyil. Az kontingentlə oranı illərlə müdafiə etmək olar. Satdılar ki, yıxsınlar hakimiyyəti, hakimiyyətə gəlsinlər. Belə də oldu. Sonra Laçında satdılar, hakimiyyətə gəldilər və onların əsas məqsədi hakimiyyətə gəlmək və olan qalan sərvətləri talamaq idi. Azərbaycan xalq cəbhəsinin cinayətkar əməlləri bundan bitmir. Ondan sonra Kəlbəcər işğal olundu. Onların yaratmaz fəaliyyəti nəticəsində müdafiəni düzgün qura bilməmişlər. Kim quracaqdı müdafiəni? Kim məşğul idi müdafiə ilə? Heç hərbi işdən, heç bir xəbəri olmayan savadsız və xəyanətkar adamlar. Kim idi dövlətin başında? Heç bir xalqda hörməti olmayan bir boşboğaz. Və bunlardır. Kim gətirdi, saldı bizim xalqımızı bu bəlaya? Heydər Əliyev olsaydı o vaxt qoyardımı ki, belə vəziyyət yaransın? Ona görə bunu biz bilməliyik. Və Kəlbəcər əldən gedəndən sonra nə edilər? Vəziyyəti bərpa etmək əvəzinə başladılar öz ordumuza qarşı mübarizəyə. Gəncəni bombalayırlar. Oradan torbalar əldən gedir. Kəlbəcər, Laçın, Şuşa rayonları işğal olunandan sonra Dağlı Qarabağla Ermənistan arasında bağlantı yarandı. Onlar isə Gəncəni bombalayırlar. Kim eləyib onu? Azərbaycan xalq cəbhəsi. Və bu gün də belə orada burada fırlananlar da bu işdə əli olan cinayətkarlardır. Və xalq da buna dözmədi, bunları süpürdü bir dəfəlik, atdı. Və məhz ondan sonra Heydər Əliyev xalqın tələbi ilə hakimiyyətə gəldi və vəziyyət sabitləşdi. Budur səbəbkarlar, budur tarixi həqiqətlər. Və bugün vəziyyəti düzəltmək üçün, torpaqları işğaldan azad etmək üçün nə qədər böyük səylər göstərilir. Ancaq aprel döyüşləri və uğurlu Naxçıvan əməliyyatı göstərdi ki, Azərbaycan ordusu istənilən vəzifəni icra edə bilər. Bugün Respublika günüdür və əlbəttə ki, Azərbaycan Xalq Cümhuriyyəti həm qürur mənbəyimizdir. Hər bir Azərbaycan vətəndaşı haqlı olaraq fəxr edir ki, müsəlman aləmində ilk Respublika məhz Azərbaycanda yarandı, Azərbaycan xalqı bunun təşəbbüskarı olub və eyni zamanda bugün də biz tarixdən də ibrət götürməliyik. Nə üçün? Respublika 2 il yaşadı, 2 ildən də az. Nə üçün süqut etdi? Nə üçün müstəqilliyi qoruya bilmədi? Bu suallardır. Və biz düzgün nəticə çıxarmaq üçün tarixi bilməliyik. Burada heç bir mifologiyadan söhbət gedə bilməz. Hansısa hadisələri şişirtməklə biz özümüzü aldatmamalıyıq. Nə üçün? Çünki təkrarlanmasın. O hadisələr. Nə üçün? Çünki müstəqilimiz əbədi olsun. Azərbaycan Xalq Cümhuriyyəti Rus İmperiyasının dağılması nəticəsində yaranmışdır. Ancaq cəmi 2 ilə yaxın yaşadı. Çox
önemli adımlar atılmıştır. Müstəqillik təsis edildi, dövlət atributları təsis edildi, milli ordu yaradıldı, Bakı Dövlət Universiteti yaradıldı, mütərəqqi qanunlar qəbul edildi. Amma eyni zamanda biz bilməliyik ki, o müstəqillik şərti xarakter daşıyırdı. Bakıda söz sahibi xarici generallar idi və Azərbaycan Xalq Cümhuriyyəti öz addımlarını hətta dövlət atributları ilə bağlı öz planlarını gərək onlarla razılaşdıraydı. Respublika Azərbaycan ərazisinə tam nəzarət etmirdi və əlbəttə ki, heç vaxt biz unutmamalıyıq ki, Azərbaycan Xalq Cümhuriyyətinin ilk qərarlarından biri İrəvanı, bizim qədim şəhərimizi Ermənistana vermək idi. Bunu heç cür əsaslandırmaq olmaz və bunu heç vaxt bağışlamaq olmaz. Ona görə biz bilməliyik bu həqiqətləri və gənc nəsil də bilməlidir. Biz tarixi olduğu kimi yazmalıyıq və bilməliyik. Həqiqəti bilməliyik ki, bu təkrarlanmasın. 2 il yaşadı cəmi Xalq Cümhuriyyəti. Ondan sonra qoruya bilmədilər. Azərbaycanın başında duranların bir çoxları ölkəni tərk etdi. Müstəqillik əldən getdi. Bilirsiniz, gözəl şuarlar demək olar. Amma bu şuarların arxasında gərək iradə olsun, güc olsun, əməl olsun. 1920-ci ildə endirilən bizim üç rəngli bayrağımızı yenidən 70 il sonra Heydər Əliyev Naxçıvanda qaldı. Gücün varsa bayraq da həmişə yüksəklərdə olacaqdır. O vaxt Naxçıvan Ali Sovetinin sessiyasında Azərbaycan Xalq Cümhuriyyətinin rəsmi dövlət bayrağı, rəsmi bayraq kimi qəbul edildi və vəsatət qaldırıldı Azərbaycan Ali Soveti qarşısında ki, onlar da eyni addımı atsınlar. Eləmədilər. Çünki qorxurdular. O vaxt Sovet İttifaqı dağılmamışdı. Qorxurdular ki, Moskvadan bunları tənbih edəcək. Ona görə bu tarix, bu tarixi gün həmişə həm qürur mənbəyimiz olmalıdır, həm də biz həmişə yadda saxlamalıyıq ki, biz müstəqilliyi əbədi dönməz etməliyik. Bunu da kim etməlidir? Biz. Azərbaycan xalqı, Azərbaycan hakimiyyəti. Ona görə ölkəmizin gücləndirilməsi, bizim mövqelərimizin möhkəmləndirilməsi, ölkəmizdə aparılan islahatlar, iqtisadi, sosial sahədə, milli dəyərlərlə bağlı olan bizim tədbirlərimiz, gənclərin milli ruhda tərbiyə olunması bu məqsədi güdür. Heç vaxt bundan sonra Azərbaycan müstəmləkə olmasın, həmişə qürurlu, həmişə möhkəm ayaqda dayanan müstəqil dövlət olsun və xalqımız həmişə azad olsun. Bir daha sizi təbrik edirəm və bütün Azərbaycan xalqını bu gözəl bayram münasibəti ilə bütün Azərbaycan xalqına yeni uğurlar, xoşbəxtlik arzulayıram. Sağ olun.